Salam dostlar, kanalıma hoş geldiniz. Mən Ramin. Bugün sizlere TikTok'dan, TikTok'un tarixindən biraz bahs edeceğim. TikTok Azerbaycan'da çok istifadə olunan programlardan biridir. Lakin TikTok ilk defa yarandığında onun adı farklıydı. TikTok 2016-cı ildə BitDance tərəfindən yaradılmış, Çinli bir şirkət tərəfindən yaradılmış bir proqramdır. Bu proqramı yalnız 2016-cı ildə Çin və digər Asiya ölkələri istifadə edirdi. 1 milyard istifadəçiyə çatdı. 2017-ci ildə başqa bir Çinli şirkət olan MusicalLive şirkətini 1 milyard dollara satın alaraq onunla birləşdi və dünya səviyyəsində tanınmağa başladı. Hal-hazırda TikTok Azərbaycanda olduqca istifadə olunan bir sosial şəbəkədir. TikTok'un hazırda ən böyük rəqibləri YouTube'un Shorts'u, Instagram'ın Reels'idir. TikTok Azərbaycanda geniş sürətdə yayılmasından bəhs etdik. Əvvəllər Instagram istifadə edən şəxslər artıq TikTok'u daha çox istifadə edir. Çünki TikTok daha sürətlidir, yalnız videolardan ibarətdir və qısa videolar, video yerləşdirmək, video çəkmək olduqca asandır. İnsanların oradakı videoları görüb özündə güvən hissi duyaraq video çəkməsinə səbəb oldu. Ən ağlasılmaz videolar belə rast gəlmək olur. TikTok yarandığı gündən bəri ən çox da gülməli videolar, arxa fonda musiqi və bu kimi videolarla tanımağa başlayırdı. Hal-hazırda da bu geniş yayılmışdır. Azərbaycanda ən çox istifadə edilən funksiyalardan biri canlı açmaq, canlıda yarışmaq və bu kimi funksiyalardan istifadə olunur. Ölkəmizdə mentalitet baxımından bir çox şeyin cəmiyyət tərəfindən seçildiyini bilirik. Lakin TikTok'da yalnız elmi, dini və əxlaqi videolar görmək absurd olardı. Çünki proqramın məqsədi zarafat videoları, qısa videolar şəklində yayılmış zarafat videoları və əyləncəli videolardır. Əgər siz qarşınıza çıxan videolardan narahat olursunuzsa, sizə 3 tövsiyəm olacaq. 1. TikTok'da hər hansı bir video qarşınıza çıxdı və həmin videonu bəyənmirsinizsə, həmin videoda olan şəxsə və yaxud da videoda olan kontenti bəyənmirsinizsə, lütfən həmin videonu 5 saniyədən artıq baxmayın. Çünki TikTok alqoritması elə başa düşür ki, o videoya baxırsınızsa, deməli bəyənirsiniz. Hətta altına rəy yazsanız da TikTok bunu yaxşı bir şey kimi nəzərə alır. TikTok hardan bilsin ki, siz ona nə yazırsınız? 2. Xoşlamadığınız insanların videoları sizə tez-tez gəlirsə, həmin videoların üstünə basılı saxlayaraq maraqlanmıram və yaxud da türkcə ilgilənmiyorum, ingiliscə not interesting seçimini seçə bilərsiniz və nəticədə sizə həmin videolara oxşar videolar gəlməyəcək. Bir də dediyim kimi 5 saniyədən çox baxdığınız videolar sizə sizin bəyənmiş videolarınız kimi nəzərə alınır və sizə həmin videolara oxşar videolar göndərməyə davam edir. 3. Əgər heç kimi izləmək istəmirsinizsə və yaxud da xoşunuza gəlməyən insanlar varsa, həmin insanları təqibdən çıxardın. Heç kimi bəyənmək məcburiyyətində deyilsiniz. Və yaxud da heç qeydiyyatdan keçməyin. TikTok yeganə sosial şəbəkədir ki, orada qeydiyyatdan keçmədən də bütün videolara baxa bilərsiniz. TikTok haqqındakı videomuz bu qədər. TikTok'un tarixindən danışdıq. Lütfən videonun altına şərh yazmağı, bəyənməyi və kanala abunə olmağı unutmayın. Tezliklə texnolojik xəbərlər bunu kimi maraqlı bilgilərlə sizlər olacaq. Təşəkkür edirəm. Sağ olun. Ceyarı özü sabah hasarı, gözümü oxşar şəhərin işıqları, biri var onda arzularımın.